İslam dünyası, iman ve tekva, İslam dünyası, ilim ve ibadet, İslam dünyası, Kur'an ve hadisler, İslam dünyası, hikmet ve ahlak, İslam dünyası, bu dünyanın sakin ol. Verişin sponsoru Sab Ət və Süd Məhsulları. Sab, daim halallıqla xidmətimizdə. Sab, hər zaman halal. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycanda ilk internet televiziya kanalı 13 nəfərində İslam dünyası verilişinə baxırsınız. Xatırladım ki, verilişimizin baş sponsoru SAP şirkətidir. SAP daima halallıqla xidmətinizdədir. Verilişimizin bu dəfəki mövzusu insanın yaradılışının məqsədi barədədir. Allah insanı niyə yaratdı və insan yaradanını necə tanımalıdır? Bu haqda danışacağıq. Verilişimizin qonağı ilahiyyatçı Elşad Miridir. Elşad müəllim, sizi salamlayıram və sizə ilk sualım belə olacaq. Allah insanı nə üçün yaradıb? Bu, həqiqətən, dünya yaranandan bəri insanların həmişə soruşduqları bir sualdır. Biz niyə varıq, niyə yaradıldıq, bəzilərin dediyi kimi, bu dünyada nə üçün gəlmişik və hara gedəcəyik? Yəni, bütün fəlsəfələrdə baxdığımız zaman bunun şahidi ola bilərik ki, hər birinin üzərində düşündüyü məsələ budur. Lakin bunun cavabını başqa bir yerlərdə tapmaq özü qeyri-mümkündür. Nəyə görə? Çünki bütün bunların cavabını insanı yaradan Xaliq, Allah özü bildirir. Yəni, Quran-ı kərimə də baxdığımız zaman görürük ki, Allah Zariyat surəsində də bildirir ki, biz cinləri və insanları ancaq mənə ibadət etsinlər deyə yaratdım. Yəni, buradan da anlaşılır ki, məlum olur ki, insanların yaradılmasının əsas məqsədi ibadətdir. Yaxşı, bu ibadətdən əvvəl nədir? Çünki insanlar bəs Allaha inanmaq harda qaldı. Bəli, buna bəzən tövhid deyirik biz dini terminologiyada. Yəni, tövhidi də üç yerə ayırırıq. Həmin o tövhidlərə birincisində rububiyyət tövhidi deyirik, ikincisində uluhiyyət tövhidi deyirik və yaxud da ubudiyyət də deyə bilərik və üçüncüsünə də əsma və sifətlər tövhidi deyirik. Yəni, bu rububiyyət tövhidi odur ki, yəni hər bir insan, Allah da Quran-ı kərimdə dəfələrlə soruşur ki, insanlardan, həmin o müşriklərdən və yaxud da Allaha inanmayanlardan soruşsan ki, kainatı kim yaratdı və yaxud da yeri kim yaratdı, səmanları kim yaratdı, onlar deyir Allah deyəcəklər. Yəni, bütün insanlar Allahı qəbul edib etməməsinə asılı olmayaraq, hamısı inanırlar ki, bütün kainatı yaradan Allahdır. Bütün insanlardan soruşsan ki, ruzini kim verir, yenə deyəcəklər Allah. Lakin bu Allah olduğu halda, bəs Peyğəmbərimiz onlara nəyi gətirdi? Bax, Peyğəmbərimizin, hətta Ənbiya surəsinin 25-ci ayəsində də var, deyir, səndən əvvəlki Peyğəmbərlər də onlara lə iləhə illallahı, məsələn, gətirib də. Lə iləhə illallah özü nədir bəs? Məsələn, lə iləhə, tanrı yoxdur, deyirik. İllallah, Allahdan başqa. Bu hərfin mənadakı tərcüməsidir. Amma ora baxdığımız zaman görür ki, lə iləhə illallah odur ki, ibadətə layiq haqq məbud yoxdur. Amma normal baxdığımız zaman görürük ki, tanrılar o qədərdir ki. Yəni, bu günlərim İngilislərin qad dediyi, Rusların box dediyi və yaxud da Azərbaycan dilində bizim tanrı dediyimiz, ilah deyilən məsələlər həqiqətən çoxdur və Quran-ı kərimdə də dəfələrlə bildirilir bunlar. Məsələn, Yağus var, Vəd var və s. adların olduğu Nuh surəsində də bildirilir ki, səndən əvvəl, yəni Peyğəmbərimizdən əvvəl Nuh Peyğəmbərin vaxtında insanlar artıq ilk bütləşdirmə prosesinə oradan başlamışdılar. Ona görə də bütün insanlar tanrıya inanırlar. Allaha inanırlar və yaxud da adına başqa ad qoysunlar, bəziləri məsələn fəlsəfədə olduğu kimi ilkin mühərrik desinlər və yaxud da bəziləri özlərini deist adlandırsınlar, nə adlandırmalarına asılı olmayaraq bu insanın yaradılışında bir inanma anlayışı var. Yəni ona görə də bütün insanlar inanır, amma bəs inanırsa peyğəmbərlər niyə gəlir? Peyğəmbərlər həmin o insanlara inandıqları Allaha heç bir şərik qoşmadan, ortaq qoşmadan ancaq ibadətdə təhliyərək Allaha ibadət etmələrini istəyir. Bəs o ibadət nədir onda belə çıxır? İbadət bizim niyyətimizə, məqsədimizə görə dəyişən bir məsələdir. Məsələn, elə bir insan var ki, namaz qılmağı sadəcə bir ibadət hesab edir, amma bəzən o ibadəti qəbul edilməyə bilər. Niyə? Çünki Quran-ı kərimdə Allah özü buyurur ki, "Vəllul lil musallin əlləzinə və məsələtin səhun" deyə başlayır. Vay olsun, əfsuslar olsun o namaz qılanlara ki, qıldıqları namazdan xəbərsizdirlər və onlar göstəriş üçün namaz qılırlar. Yəni, bu üçün namaz qılırsansa artıq sən demək ki, Allah üçün qılmırsan. Ona görə də ibadətdə əsas məqsədi odur ki, birinci növbədə Allahın razılığı, Allahın bildirdiyi məsələ olmalıdır. İkinci növbədə isə Peyğəmbərimizin etdiklərini və yaxud da etdiyi kimi etmək lazımdır.
Ona görə də deyə bilərik ki, insanın yaradılışının əsas məqsədi Allaha ibadət eləməkdir. Məsələn, digər canlılar necədir bəs? Məsələn, digər canlılara baxdığımız zaman biz hər nə qədər bizə insan və cəmiyyət dərslərində, orta məktəblərdə tədris edilirdi ki, insanı digər canlılardan fərqləndirən əsas xüsusiyyət şuurdur. Bəs yaxşı, bu şuur nədir? Yaxşı deyək ki, bizi onlardan fərqləndirir. Həmin o insan, digər canlılar Allahı zikr elədikləri halda özlərinin müxtəlif formatlarında, özlərinin deyək ki, dillərində. Bəs insan bunu necə eləməlidir? İnsanın onda məqsədi nədir? Bəli, ona görə də görürük ki, bütün dinlərin hər birində də kainatın yaradılması və yaxud da insanın yaradılmasının əsas məqsədi məhz bu uluhiyyət tövhidi dediyimiz həmin o insanın Allaha ibadət etməsi üçün yaradılıbdır. Aydındır. Bəs insan Allahı necə tanımalıdır ki, o hansı Allaha ibadət edir? Bəli, bu da çox gözəl sualdır. Çünki birincisi, insan Allahı necə tanımalıdır? Allahı özü tanıttığı kimi tanımalıyıq. Allah bizə özünü necə tanıdırsa, o cürə də tanımalıyıq və qəbul eləməliyik. Allahı başqa cür hardan tanıya bilərik? Ancaq onun özünün kəlamı olan göndərdiyi kitablardan. Hansı kitablardan? Heç bir təhrifə məruz qalmayan Quran-ı Kərimdən. Bəs yaxşı, Quran-ı Kərimdə Allah özü öz özünü necə tanıdır? Həmin o tanıtması ilə Allahın yaradan olduğunu, Allahın ruzi verən olduğunu, şəfa verən olduğunu və digər məsələləri Allahın əsma və sifətlər tövhidi dediyimiz həmin oradan biz tanıya bilərik. Çünki Allahı da biz oradan tanıyarkən Allah bilirik ki, məsələn, bizi yaradandır. Bizi yaratdığı andan etibarən hər bir şeyimizdən də təbii ki, o bəzilər deyirlər ki, deistlər deyir Allah yaradıb da artıq heç bir işə qarışmır. Bu yanlış bir fikirdir. Çünki Quran-ı Kərim Allahın kəlamıdır. Həmin o Allahın kəlamı vasitəsilə biz görürük ki, Allah bizim həyatımızın dünyaya gəlməmişdən əvvəlki prosesdən dünyada yaşamağımız, ailə həyatımız, dünyadakı bütün proseslər və dünyadan köçəndən sonraki proseslərə birbaşa müdaxilə edir. Niyə? Çünki biz həmin o Allahın verdiyi iradə ilə bu həyatımızı yaşayırıq. Ona görə də ya mükafatlandırılacağıq o tərəfdə, ya da cəzalandırılacaq, Allah bizi qorusun. Ona görə də əsas məqsəd odur ki, Allahı biz onun tanıttığı formada tanıyıb öyrənə bilərik. Yəni, bunun başqa bir variantı, yolu yoxdur. Üzr istəyirəm. Əgər biz Allahı özümüzdən gəldiyimiz hər hansısa bir fikirlərlə tanıtmağa çalışsaq, bu artıq Allahın bildirdiyi adları, sifətləri təvil edirik, yozmuş oluruq və əksinə həmin anda özümüzü sanki bir tanrı yerinə qoymuş oluruq. Allah Quranda özü haqqında nə deyir? Allah özü haqqında, məsələn, özünün biraz əvvəl dediyimiz kimi hər bir şeyi yoxdan yaradan olduğunu deyir. Özünün, məsələn, deyək ki, bəziləri fərqli mənalar vermələrinə baxmayaraq, məsələn, Allah bizə özünü tanıdarkən Allahın əlinin olmasını bildirir, Allahın üzünün olmasını bildirir, Allahın mərhəmətli olmasını bildirir, Allahın qüdrətli olmasını bildirir, Allahın hər bir şeyə qadir olduğunu bildirir. Sonra Allahın kəlam sifəti ilə, məsələn, Musa peyğəmbərlə danışdığını bildirir, Allahın ruhundan verdiyini bildirir. Yəni bunları çoxalda bilərik biz, sayını çoxalda bilərik. Yəni ona görə deyə bilərik ki, biz Allah, məsələn, Həşr surəsində var ki, həmin o Həşr surəsində Allah özünün bir çox adlarını bildirir və ən gözəl adların ona məxsus olduğunu bildirir. Orada da ki, Əsmaül Hüsna deyirlər. Həmin orada Allah, məsələn, bir çox adlarından bəhs eləyir. Ondan sonra deyir ki, Ayətəl Kürsiyə baxdığımız zaman Allahın həmişə diri olduğunu, heç bir zaman onu mürgü tutmadığını, həmişə insanlara himayə elədiyini, qoruduğunu və s. bu cürə biz Allahı bildirə bilərik. Sonra deyir ki, Fələq və Nəs surələrində Allaha pənah aparmalı olduqlarımızı, insanların maliki olduğu, insanların tanrısı olduğu, bütün hamısını bu şəkildə Allah özünü bildirir. Bundan başqa yenə Quran-ı Kərimin ilk surəsi olan Fatihə surəsinə baxdığımız zaman, məsələn, Məliki Yevmiddin deyir, din gününün sahibi olduğunu bildirir. Yəni, ona görə biz bu adlarla Allahı tərifləyirik, Allahı bildiririk və onların bütün nöqsan, qüsurlu sifətlərdən, yaradılanlara məxsus olan məsələlərdən fərqli olduğunu bilirik, bu cürə Allaha istəyirik və Allahın adları ilə Allahdan istəyirik. Aydındır. Eşət müəllim, ibadət əhli adətən şikayətlənirlər ki, onlar bəzən ibadət zamanı fikirlər başqa yerdə olur. İnsan Allahı hiss eləmək üçün həmişə onun nəzarətində olduğunu, onun himayəsində olduğunu bilmək üçün nə etməlidir? Yəni, ona yenə də dini terminologiyada xuşu deyirlər. Yəni, ibadət eləyərkən həqiqətən bəziləri fikirləşirlər ki, mənim fikrim dağılır, başqa bir yerlərə gedir. Bu təbii bir prosesdir. Sadəcə olaraq biz çalışmalıyıq ki, maksimum dərəcədə ibadət eləyərkən öz fikrimizi sırf Allah üçün, Allahın qarşısında olduğumuz kimi qələmə verək. Məsələn, Allah
Allah bütün o misallardan üstündə ancaq bir misal olaraq bunu dəyərləndirə bilərik ki, məsələn insan hər hansı bir yerə çıxdığı zaman çalışır ki, ora daha gözəl, daha deyək ki, təmtəraqlı, qəşəng formada insan qarşısına çıxsın. Ona görə də biz fikirləşməliyik ki, həqiqətən bizi yaradanın qarşısına çıxırıq. Ona görə də həmin o anlarda Allahla bağlı ünsiyyətimizi də ona görə qurmalıyıq. Və fikirləşməliyik ki, elədiyimiz ibadəti sırf başqaları görsün deyə riya, yəni gizli şirk olaraq deyil, sırf Allahın razılığını qazanmaq üçün biz həyata keçirdirik. Və bir də bilməliyik ki, bu elədiyimiz ibadətlərin Allaha heç bir aidiyyəti yoxdur. Bunlar Allaha, o deyirək Allah qurban kəsdiyiniz zaman deyir ki, qurbanın nəyəti nə də qanı Allaha gedib çatmır. Onun görə də çatan nədir? Bizim əməllərimizdir. Yəni biz əməllərimizə görə cavab veririk. Ona görə də ibadət əhli olub olmamasına asılı olmayaraq biz elədiyimiz hər bir işdə ixlaslı, səmimi olduğumuz zaman bunu görə bilərik. Ki biz onda yəni maksimum dərəcədə bundan çəkinək. O bəzən fikirləşirlər, deyirlər ki, meymunu sən fikirləşmə cinən. Deyir yox, artıq onu deyildiyi zaman insan beynində həmişə meymunu fikirləşəcək. Ona görə mən sizə elə bilin ki, bir fikir aşılamış olam. Siz artıq meymunu yox, mən meymun dediyimə görə meymunu fikirləşmiş olursunuz. Ona görə də bu şeytanın vəsvəsəsidir. Şeytan insana həmişə vəsvəsə verir ki, yəni namazda olarkən bizi dünyada məşğul eləyən və yaxud da başqa bir ibadəti həyata keçirərkən bizi məşğul eləyən məsələləri fikirləşək. Bundan sonra onu necə eləyəcəm? Ona görə də çalışmaq lazımdır ki, bu şeylərdən maksimum dərəcədə biz özümüzü kənarlaşdıraq, amma bunu da eləyərkən fikirləşmək lazım deyil ki, yox mən bunu eləm, ibadətim qəbul olunmadı, yanlışdır. Çünki onu qəbul eləyən ancaq Allahdır. Bəs Allaha inam və ibadət insanın həyatında nələr dəyişir? Ha, gözəldir bu da. Çünki, baxın, bir şey deyim. Allaha inam həqiqətən Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisi var. Deyir ki, müsəlmanın halı çox təəccüblüdür. Ona bir xeyir gəldiyi zaman sevinər, Allaha şükür eləyər, savab qazanar. Ona bir müsibət gəldiyi zaman ona da deyir ki, səbr eləyər, Allahdan olduğunu bilər, yenə də burada da savab qazanar. Ona görə də müsəlman elə bir şeydir ki, baxın, təsəvvür eləyin. Bütün Avropa ölkələrinə müraciət eləsək. Avropa ölkələrində bunu bəzən maddi mənfəətlə əlaqələndirirlər ki, Avropa ölkələrində və yaxud da Qərb dünyasında bu qədər inkişaf elədiyi halda müsəlmanlar bu inkişafdan qalmasına baxmayaraq niyə qalıbdılar və yaxud da onlar niyə inkişaf eləyir? Təbiidir, bu proses gedir bu dəqiqə hazırda, amma əksi də ona doğru gedir. Amma bununla yanaşı deyə bilərik ki, dünyada ən çox intihar eləyənlərin statistikasına görə ən çox intihar eləyənlər Avropa və yaxud da Qərb ölkələrinin payına düşür. Bəs müsəlman ölkələrində həmin o ölkələrdə intihar eləyənlərin sayının deyək ki, 1/100 qədər idi. Niyə? Çünki bu insana həmişə həyatda olub bitənlərə qarşı deyək ki, diri qalmağa, daha ruh yüksəkliyi ilə qalmağa, hər bir şeyin Allahdan gəldiyinə, bu yaşadığı dünyanın Allahın əmanəti olduğuna, bu bədənin də yenə Allahın verdiyi bir əmanət olduğunu bilir, qəbul eləyir, ona xəyanət etməməyə çalışaraq yaşayır. Ona görə də İslamın əsas mahiyyət də bundandır. Ona görə də inanan insan deyir ki, sabah birinə bir hadisə baş verdiyi zaman fikirləşir ki, bu Allahdandır. Birinə deyir ki, başqa bir sevincli hal verdiyi zaman bəzən şükür səcdəsinə qapılır, bilir ki, bu da Allahdandır. Yəni, ona görə biz hər bir şeyi Allahdan bildiyimizə görə müsəlman olaraq, mömin olaraq həmişə rahat oluruq. Allah da Quran-ı Kərimdə buyurur ki, sizin xeyir bildiyinizdə şər, şər bildiyinizdə xeyir ola bilər. Və yaxud da başqa bir yerdə var ki, hər bir işdə xeyir vardır. Biz hər bir işə necə baxırıq? Bu işdə, məsələn, xeyir var. Bizə pis kimi görünür. Amma fikirləşirik ki, bu pis iş görünəndə, pis kimi görünən işdə bizim üçün xeyir var. Həmin o xeyri gördüyümüz zaman əvvəlki halımıza yenə şükür edirik. Ona görə də müsəlmanı həqiqətən ibadət eləyəni, ibadət eləməyən insanlardan bu ayırır. İbadət eləyən insan və yaxud da Allahı bu cürə inanan insan həmişə nikbin olur. Həyatda həmişə deyək ki, o digərləri kimi deyək, pesimist baxmır, əksinə ruh yüksəkliyi ilə məsələlərə yanaşır. Həmişə əhval ruhiyyəsi gözəl olur. Adicə məsələn tipik bir misal verim, yuxu görür. Bəzən insanlar pis yuxu görəndə biraz halları, əhvalları pisləşir, amma müsəlman pis yuxusunu danışmır, amma gözəl yuxusunu danışır, digərlərinin də əhval ruhiyyəsinin yüksəlməsinə səbəb olur. Ya ona görə İslamda bu cürə yanaşdığın zaman, İslamdakı o insan daha çox belə deyək ki, bu tərəfdən qazanır. Hətta onunla bağlı bu qərb ölkələrində müəyyən araşdırmalar aparırlar müəyyən klinikalarda. Orada da həmin o insanların üzərində aparılan nəticələrdə olunur ki, məsələn, dua edən və yaxud da dua edilən insanların dua etməyən və yaxud da edilməyən insanlara nisbəti daha onların tez sağalmasına təkan verir. Və yaxud da deyək ki, aparılan tədqiqatlarda onu göstərir ki, dinlə əlaqəli insanlar digərlərinə nisbətən daha deyək ki belə
əhval-ruhiyyəli və yaxud da yaşayışları daha gözəl olur. Hətta hansı vəziyyətdə yaşamalarına asılı olmayaraq. Yəni bəzən bizimkilər bəzi məsələləri var dövlətlə ölçürlər ki, onlar qərb ölkələri belədir, amma biz həqiqətən də bilirik ki, bizim yaşayışımız, yaşantımız və yaxud da bizim xoşbəxtçiliyimiz, rahatlığımız heç də həmin o var dövlətlə ölçülən bir məsələ deyil. Çünki biz özümüz də var dövlətə də Allahın əmanəti kimi baxırıq. Bilirik ki, bunu da verən Allahdır, onu da bir məqsəd üçün veribdir təbii ki və ona görə də bu həyatda olan heç bir şeyi deyək ki, digərlərinin fikirləşdiyi kimi sırf bu dünya mənfəəti olaraq güdmürük. Bizim bu arada ən çox işlətdiyimiz kəlmə ibadət oldu. Bəs ibadət nədir və hansı əməllər ibadət sayılır? Biraz da bu haqda danışaq. Əslində biraz ona mən giriş verdim söhbətə başlayarkən. Biraz əvvəl də qeyd elədim ki, ibadət odur ki, məsələn, ibadət ərəb dilindəki mənası odur ki, qulluq deməkdir. Abd sözü quldur. İbadət də abiddən oradan gəlir. Yəni qulun Allaha qulluğudur. Qulun qula deyil, Allaha qulluğu. Yəni bəndənin, insanın insanlara deyil, onu yaradana bəndəlik eləməsidir, ona qulluq eləməsidir, ona ibadət eləməsidir. İbadətdə əsas məqsəd odur ki, Allahın bizə bildirdiyi şəkildə biz ibadətlərimizi yerinə yetirək və Allahın peyğəmbərinin bizə öyrətdiyi kimi həmin o ibadətləri həyata keçirək. Məsələn, o ibadətdə deyirik ki, ibadət nədir? Məsələn, ibadət ola bilsin ki, məsələn, deyək ki, namazı götürək bir ibadətdir. Və yaxud da bizim dərsə getməyimiz, o Peyğəmbərimizin bir hədisi var, innəməl əməli bir niyyət, yəni əməllər niyyətlərə görədir. Həmin o niyyətimizə görə ibadətə çevrilə bilər. Bizim yatmağımız ibadətə çevrilə bilər. Bizim yeyib içməyimiz ibadətə çevrilə bilər. Bunlar əslində ibadət deyil. Bizim normal mübah sayılan, yəni edib etməməyimizdə günah və yaxud da savab olmayan məsələlərdir. Halbuki biz məqsədimizə görə, niyyətimizə görə eləyərkən bunları ibadətə çevrilir bu. Və yaxud da deyək ki, bizim burada sizinlə söhbət eləməyimiz və yaxud da bizim tamaşaçılara deyək ki, bu həqiqətləri çatdırmamız yenə də niyyətimizə görə, məqsədimizə görə bir ibadətə çevrilir. Ona görə də bu məsələləri biz elədiyimiz zaman həqiqətən görə ibadətdir. Amma ibadətdə də nəyi necə eləməliyik? İbadət də odur ki, biz məsələn ibadəti peyğəmbərin bildirdiyi şəkildə eləyirik. Məsələn peyğəmbər deyir ki, Allah bildirir ki, Quran zöhr məsələn namazı 4 rükətdir. Biz də 4 rükət qıllıq fərzini. Məsələn, amma onu biz 5 eləyə bilmərik. Niyə? Çünki Allah buyurub namaz qılmağa. Amma namaz qıldığımız halda belə, deyək ki, onu Peyğəmbərin qıldığı kimi qılırıq. Yəni, 4 rükəti, 5 rükət eləmirik və yaxud da 3 rükət eləmirik. Və yaxud da oruç tutanda heç kim bilə bilməz ki, mən kim üçün oruç tuturam. Tutduğum orucu sırf Allahın razılığına qazanmaq üçün tutduğuma görə həmin o savabı qazanmış oluram. Yoxsa insanlar məni görməyə də bilər, gedib xəlvətcə yiyə bilərəm. Ona görə İnsanlar görmədiyi halda Allah məni görür anlayışı bizim üçün ibadətdir. Əsas məsələ də budur. Verilişin sponsoru Sab ət və süd məhsulları. Sab. Daim halallıqla xidmətimizdə. Hər zaman halal. Bismillahirrahmanirrahim.
تأثيم ويطوف عليهم غلمان لهم كأنهم لؤلؤ مكنون وأقبل بعضهم على بعض يتساءلون قالوا إنا كنا قبل في أهلنا إنه هو البر الرحيم إنا سبحان الله عما يشركون Verişin sponsoru Sab ət və süd məhsulları. Sab. Daim halallıqla xidmətinizdə. Hər zaman halal. Bəzən insanlar namaz qılarkən fikirləşirlər ki, məsəl üçün namazın mənasını tam olaraq dərk edə bilmirlər və yaxud deyirlər ki, mən qılsam da namaza özümü hazır hiss edəmirəm. Yəni bu namazdan qaçmaq üçün bir bəhanədirmi yoxsa? Bu həqiqətən bilirsən necədir? O şeytanın insana verdiyi bir vəsvəsədir. İnsanlar da necə mən məsələn yemək istədiyim zaman özümü necə hazırlayıram onu? Artıq deyək ki, maddi cəhətdən, fizioloji olaraq bədənim buna tələbatı olur. Ruhi olaraq mənim ümumiyyətlə tələbatım var. Mən necə, yəni, bütün bunları elədiyim halda, baxın, biraz əvvəl də qeyd elədim, insan maddi cəhətdən hər şey olduğu halda belə, amma yenə də görürsünüz ki, o ruhi baxımdan, mənəvi baxımdan onda boşluq yaranır. Təsəvvür edin, bir dənə böyük bir firmanın sahibinin oğlu idi. Ən axırda dedi ki, mən dünyadakı, dünyəvi olaraq bilinən bütün həyatdakı hər bir şeydən ləzzət aldığım halda ölümün nə olduğunu bilmək istəyirəm. Ona görə də öz özəl təyyarəsindən intihar edəmişdi. Yəni, ona görə bütün bunlar insanda nəyi göstərir? Yəni, o ibadətdə aldığı həzzi, ləzzəti göstərir. Məsələn, insan var ki, ibadət elədiyi zaman bəzən
dünyadan həqiqətən xilas ola bilər. Amma bəziləri də var ki, deyək ki, Molla Nəsrəddinin lətifəsi olaraq qeyd edirdilər ki, namaz qıldığı vaxt üstündə qarpız gətirirdi qarpızları. Yəni o da qeyd edir ki, bu qarpızları siz beyninizdə fikirləşdiyinizə görə artıq yerə tökülmüşdə olar yıxdıq. Yəni burada əsas məqsəd nədir? Məqsəd odur ki, ibadətimizi elədiyimizdə, namazımızı qıldığımızda biz bizi yaradan Allah üçün eləyək bütün bunları. Əsas odur. Baxın, adicə biz biraz əvvəl də söhbətin əvvəlində də qeyd elədik ki, bizim əsas yaradılışımızın məqsədi ibadət üçündür. Yəni ibadətləri də eləyərkən Allahın təhliyini, birliyini və ona bu məsələlərdə heç bir şərik qoşmadan Allaha ibadət eləməkdir. Amma biz bəzən özünü hazır hesab eləməyən insanlar nə edirlər? Bir də görürsünüz ki, maşınlarında ya Qurani-Kərim asırlar, ya deyək ki, müəyyən özləri üçün müqəddəsləşdirdikləri insanların şəkillərini asaraq özlərini göy onunla rahatlaşmış hiss edirlər. Bir də görürsün onun yanında deyək ki, Jennifer Lopez'in şəkilini asırlar, bəzən nəmin Sharon Stone'un şəkilini asırlar. Yəni bunlar da görürsün ki, onun elədiklərində belə ziddiyyət var. Yəni doğruluq payı yoxdur. Və yaxud da dini necə görürlər? Həmin özünə hazır hesab eləməyənlər. İldə bir dəfə deyək ki, Məhərrəm ayında gedib özünə hər hansısa bir məscidə getməklə. İslam bu deyil axı. Allah bizdən bunu istəmir. Nə istəyir bizdən? Allah bizi yaradır, məsələn, deyək ki, imanın şərtləri var ki, biz bilirik ki, birinci növbədə hər bir şeydən əvvəl Allaha inanmalıyıq, biz mələklərinə inanmalıyıq, kitablarına inanmalıyıq, peyğəmbərlərinə inanmalıyıq, ondan sonra axirətə inanmalıyıq, qəza və qədərin Allahdan olduğuna biz inanmalıyıq. Bütün bunlara inanandan sonra İslamın digər şərtlərinə artıq biz ondan sonra keçə bilərik. Bəs bunlara biz inanırıq mı? İnanan insan bunları eləyərmi? Məsələn, biz onun birinci şərti olan Allaha iman məsələsində, əgər biz Allaha ortaq qoşuruqsa, şərik qoşuruqsa, bu bizim imanımızda özü ziddiyyət təşkil eləmirmi? Təsəvvür edin, biz özümüz üçün müqəddəsləşdirdiyimiz şeylərə gedirik hər hansısa bir yerdə, deyək ki, müəyyən vasitələrlə Allahdan istəməyə çalışırıq. Allah bizdən bunu istəyirmi? Bu ibadətdirmi? Bu namazda və yaxud da elədiyimiz halda bunu məsələn namaz qılırıq, evdə qıla bilmərikmi? Qıla bilərik. Məsə orada mı gedib eləməliyik? Xeyr, onun elə bir anlayışı yoxdur. Bu sırf məscidlərlə bağlı olan məsələ tamam başqadır. Və yaxud da qurban kəsir. İstədiyin yerdə kəsə bildiyin halda bu qurban ibadətini sən aparıb Allahın buyurmadığı bir yerdə kəsərək sanki bir növ özünə orada daha tez çatır, başqa yerdə çatmır. Elə bilirsən ki, Allah orada görmür və yaxud da qəbul eləmir, başqa yerdə daha tez qəbul eləyir anlayışını aparmağın hansı Qurani-Kərim ayəsinə və yaxud da peyğəmbərin sünnəsinə və yaxud da sahabələrin elədikləri də fəhminə uyğun gələ bilər. Heç birinə. Onun görə də bu məsələlərdə birinci növbədə o əsas məsələlərdən biri... Əslində yəni mübahisə məqamı olan bir hallardır. Yox, onu təriqətlər birisi necədir? Hərəsi bir məsələyə görə götürürlər. Əslində bu Allaha inanan insan bu məsələdə heç bir o tərəfdə mübahisə eləyə bilməz. Niyə? Çünki insan gedib orada kimsə vasitəsi sistemi. Qurani-Kərimdə nə deyir Allah? Allah deyir təvəssül məsələsidir o. Təvəssüldə belə biz nəyə istəyirik? Biz ya sağ olan bir insanın vasitəsi ilə istəyirik, ya deyək ki, gücü çatan təbii ki, sağ olan insandan da gücü çatan, hazır olan insan vasitəsi ilə istəyirik, ya Allahın adları ilə istəyirik. Və yaxud da öz əməllərimizlə istəyirik. Buna da dəlillər həm də Peyğəmbərimizin hədislərində də çoxdur. Yəni gedib kimisə vasitəsi ilə istəmək bu anlayışı yoxdur. Çünki bunun özü Allah qorusun şirkə aparan əməllərə gətirib çıxara bilər. Niyə? Çünki bu da Allah deyir ki, mən bütün günahları bağışlayaram ancaq Allaha qoşulan şərikdən başqa, ortaqlıqdan başqa. Bəs ibadət üçün məkan fərqi varmı? Yəni müəyyən bir yerlər varmı ki, deyək ki, orada ibadət Allaha daha yaxın olur və orada insan özünü Allaha daha yaxın hiss edir. Bilirsiniz necədir? Əslində bu Allah Qurani-Kərimdə buyurur ki, hər bir yeri sizin üçün məsələn səcdə edilən yer etdim. Yəni ona görə bu yöndən baxdığımız zaman ibadətin xüsusi olaraq hardasa edilməsinin bir əhəmiyyəti olmur. Halbuki bunu bizə açıqlayan Peyğəmbərimizdir. Peyğəmbərimiz də hədislərində buyurur ki, elə xüsusi olaraq məsələn 3 məscid var ki, orada edilən ibadətlər digər məscidlərə nisbətən daha çox savab qazandırır. O da nədir? Məscidül-Həram dediyimiz həmin o Məkkədəki Kəbədir. Sonra Peyğəmbər Məscidi Salih, Məscidi Nəbəviyyə deyilən həmin o Mədinədəki məsciddir. Və bir də bu günlərin Fələstinlilərin yaşadığı ərazidə olan, deyək ki, Məscidül-Əqsa olaraq bildiyimiz həmin o məsciddir. Bundan başqa digər məscidlərlə bağlı elə bir xüsusi bir qayda yoxdur. Bunu da Peyğəmbərimiz dediyinə görə biz inanırıq o cürə ibadətimizi fikirləşirik. Halbuki deyək ki, məsələn, insanın evində də namazını qıla bilər. Məsələn, elə bir qadağa yoxdur ki, evdə qılmaq olmaz, mütləq məsciddə qılmalısan. Amma məsciddə getdiyi zaman insan, məsələn, cəmaatla qılmış olursan.
və yaxud da daha çox cəmaatla qılmış olursan, və yaxud da məsciddə deyək ki, bir çox insanlarla, yəni bu ibadətlərin bir də ictimai tərəfi var. Yəni biri var mən tək özüm ibadət eləyim, bu tərki dünyalığa da aparıb çıxara bilər insanı. İslamda isə bu bilirik ki, qadağandır. Amma bu namazı deyək ki, tək qılmaqla cəmaatla arasında qılmağın arasında həqiqətən peyğəmbərimiz də hədislərində buyurur, 25 dəfə, 27 dəfə artıq savabı var. Yəni biz həm də adamların sayı çox olduqca savab daha da artmış olur. Yəni biz onu orada qıldıqdan sonra insanlarla orada təkcə məsələ elə bilin ki, məqsəd orada namazdırsa, həmin o namazdan sonra insanların bir-birinə ünsiyyəti, bir-birindən boş qalmaması və yaxud da bir-birinə müəyyən məsələləri planlaşdırması, həyata keçirməsi. Yəni bütün bunlar bir arenadır, sferadır elə bilin ki, müsəlmanlar üçün. Bu ona görə xüsus olaraq məscidlərin olması daha gözəl ənənələrdən biridir. Aydındır. Mən bayaq qeyd elədiyim kimi bəzi insanlar namaza hazır olmadıqlarını bildirirlər və bəzi insanlar baxırıq ki, həqiqətən də yəni namazın məsuliyyətini daşımağa hazır deyillər. Yəni ibadət edən insanlara nümunə kimi adətən İslamın nümunəsi olaraq baxırlar və bu özü bəzən insanları yəni digərlərini İslamdan uzaqlaşdıran bir amilə çevrilir ki, yəni filan kəs namaz qılır və onun əməllərinə bax, ondan sonra namaz qılmıyor, birini daha üstün tuturlar ki. Çox ağırlı bir məsələyə toxundunuz. Həqiqətən o məsələ var ki, bizdə insanlar insanlara baxaraq İslamı qəbul edirlər. Filan kəs niyə belədir, belə namaz qılan idi, axırı nə oldu və yaxud da bu namaz qıldığı halda belə eləyir, həccə getdiyi halda özü hacı olduğu Allah belə eləyir və s. Amma bizə nümunə olaraq həmin o insanlar deyil. Bizə nümunə kimdir? Allah Quran-ı Kərimdə də bildirdiyi kimi, bizə nümunə olaraq ancaq və ancaq Həzrəti Muhammed sallallahu aleyhi və səlləmdir. Yəni digərlərini biz özümüzə nümunə və yaxud da ideal heç bir zaman götürə bilmərik. Hətta təsəvvür eləyin, Həzrəti Muhammed peyğəmbərin özünün belə bəzən səhvləri olurdu, Allah onları düzəldirdi. Yəni səhvsiz insan yoxdur. Ona görə də biz insanlara bu cürə kimləsə əlaqələndirib baxmağımız doğru deyil. Təsəvvür edin, sizə bir hadisə danışım. Demək, orta məktəbi katolik orta məktəbini qutaran bir qız var idi. İndi də var daha doğrusu. Təsəvvürün universiteti də bu katolik universitetini qutarıb. Bu axırda bir oğlanın, müsəlman bir oğlanın, Amerikada olan bir hadisədir. Oğlanın hal və əhvalından bunu artıq deyək ki, təsirlənmişdi. İslam dinini nəticədə İslam dinini qəbul elədi o. İslam dinini qəbul eləyəndə hətta onların Bakıda da toyları oldu. Gəldilər Azərbaycana, oğlan Azərbaycanlı idi, toyları oldu. Təsəvvür edin, onunla söhbətimiz zaman o deyirdi ki, mən İslamı həqiqətən kiməsə görə qəbul eləməzdim. Halbuki bu oğlanın adı Vüqar idi. Onun əxlaqından, onun hal-əhvalından, onun davranış qaydalarından, onun ədəbindən təsirlənərək onun müsəlman olduğuna eşidəndə inanmayıb. Ki müsəlman ola bilməz belə bir insan. Niyə? Müsəlman deyir ki, mən həmişə öyrənmişəm, oxumuşam, terrorist olur, müsəlman vəhşi olur, qadından qarşı məsələn alçaldan olur, qadını vuran olur, qadına heç bir haqqı hüququ qormur və s. Axırda bütün bunları biləndən sonra İslamı gəlmişdi. Biz onların evində olanda təsəvvür eləyin, bu Bostonda yaşayırdı onlar. Qız gördüm kitab oxuduqca ağlayır. Mən soruşurdum yoldaşından ki, Vüqar, Lorena xanım niyə ağlayır? Deyirdi ki, illərdir. O niyə İslamda 28 yaşı var idi o qızın təsəvvürünün ki, illərdir niyə İslamı bu cürə bildiyinə görə, İslamı yaşamadığına görə, İslamı niyə məhz özü araşdırmadığına görə peşman olur. Hər dəfə oxuduqca o hissləri keçirdiyinə görə ağlayır və yaxud da yeni bir şey öyrəndiyi zaman elə həvəslənir, həyəcanlanır, eləsinə ağlayır. Ona görə də bizim əfsuslar olsun ki, biz anadan gəlmə özümüzü müsəlman hesab edirik və yaxud da İslamı deyək ki, bu günlərim hansısa dil xadimi olan insanların gözündə görürük, hansısa deyək ki, yas məclisləri ilə əlaqələndiririk. Halbuki bütün bunlar İslamın özünə vurulan bir zərbədir. Niyə? Çünki İslamda bütün bunların heç biri olmadığı halda biz bunları necə İslamla əlaqələndirə bilərik? Ona görə də İslam dini həqiqətən öyrənməli olduğumuz əsas birinci mənbə Allahın yaşayan möcüzəsi olan Quran-ı Kərimdir. Biz onun vasitəsilə öyrənməliyik. Ondan sonra kimin vasitəsilə? Peyğəmbərimizin vasitəsilə və sahabələri vasitəsilə bu dinimizi, İslamı öyrənib insanlara həqiqətləri çatdırmalıyıq. Çünki insanlar bəzən bilmədən elə məsələlərin üzərində danışırlar, elə məsələləri qeyd edirlər ki, adamın özündən belə gününüz gəlir ki, bu adam Quran-ı Kərimi oxusa daha tez qəbul eləyər, daha doğru qəbul eləyər, başa düşər. Nəinki kiminsə hərəkətinə görə, kimisə hansı əhvalına görə. Siz qeyd elədiniz, deyirsiniz ki, namaz qılan insanlar var. Onların demək qıldıqları namazlarda problem var. Niyə? Çünki Allah Quran-ı Kərimdə buyurur ki, namaz insanları pisliklərdən, çirkinliklərdən arındırar, təmizləyər, paçlaşdırar. Əgər o əməllərini namaz qıldığı halda paçlaşdırmayıbsa, təmizləməyibsə, demək ki, həmin adamın ibadətində problem var. Və yaxud da bir insan həcc ziyarətinə gedib gəlib özünü hacı adlandırır və ondan sonra da müəyyən deyək ki, elədiklərinə davam edirsə səhvlərinə, demək ki, onun həcci
artıq özündə bir problem var, doğru başa düşüb qəbul hərəkət eləmir. Və yaxud da kimsə oruc tutmağı sırf deyək ki, ac qalmaqdan, susuz qalmaqdan ibarət hesab eləyirsə, bunun özü belə yanlışdır. Niyə? Çünki onu artıq Peyğəmbərimiz sallallahu əleyhi və səlləm də hədislərində buyurur ki, elə oruc tutmayın ki, sizə ancaq aclıq və susuzluq qalsın. Həzrət Əli radiyallahu anh, Allah ondan razı olsun, o da buyurur ki, deyir, oruç tutarkən də elə tutmaq lazımdır ki, məsələn, biz gözümüzün də orucunu tutmalıyıq, biz qulağımızın orucunu tutmalıyıq, biz deyək ki, yeri gəlsə ayağımızın, nəfsimizin, ürəyimizin orucunu tutmalıyıq ki, bu həqiqətən oruc bütöv şəkildə tutmuş olur. Yəni, ibadətlərdə həmin o səmimilik, ixlas dediyimiz məsələ bununla ölçülür. Yəni, ona görə də hər hansı bir insanı kimlənsə əlaqələndirmək və yaxud da İslamı hansısa şəxslərlə onun monopoliyasında olan bir din kimi götürüb, qəbul eləyib, o cürə başa düşmək doğru bir şey deyil. Bunu da Allah bizə Quran-ı Kərimdə bildirir. Yəni, ibadətlərin bəziləri insanın sırf özünün həyata keçirdikləridir. Bir çox ibadətlər isə yəni, insanın cəmiyyətlə birgə paylaşdıqlarıdır, məsələn, zəkat kimi və yaxud pisliklərdən çəkindirmək, yaxşılığa əmr etmək kimi ibadət növləri var. Bəs bunlar haqqında bugün insanların informasiyası nə dərəcədədir? Bilirsiniz, həqiqətən Peyğəmbərimiz də hədislərində buyurur ki, imanın şöbələrindən danışarkən deyir ki, məsələn, imanın deyək ki, ən zəifi yolda olan hər hansısa bir insanlara mane olan daşı və yaxud da hər hansısa bir manəni aradan qaldırmaqdır. Yəni, bunu gördüyümüz zaman, təsəvvürlə, bu artıq imanla əlaqələndirir Peyğəmbərimiz s.ə.v. bunu. Yəni, biz onu götürməklə insanlara fayda vermiş oluruq. Və yaxud da, məsələn, bir insan vəfat elədiyi zaman biz indi səhv olaraq, arxasınca Quran oxuturuq, eləyirik və s. Halbuki bu, İslamda olmayan bir məsələdir. Peyğəmbərimiz zaman buyurur ki, bir insan vəfat elədiyi zaman özündən sonra əməl dəftərinə açıq qalmasına olan 3 səbəb var. Həmin o səbəblər də biri deyir ki, sədəqə-i cariyə, yəni davam eləyən sədəqədir. Nədir o? Yəni həmin o insanlar deyək ki, onun qoyduğu və yaxud da tikdirdiyi hər hansısa bir binadan, hər hansısa bir yoldan, körpüdən, məsciddən istifadə edirlərsə, faydalanırsa, o adamın əməl dəftəri açıq olur. Ondan sonra deyir, əgər özündən sonra faydalı bir övlad qoyub gedibsə, o insan da başqalarına xeyir verirsə, o zaman onun əməl dəftəri açıq olur. Və ondan sonra özündən sonra bir elm qoyub gedibsə, hər hansısa bir deyir ki, tələbə yetişdiribsə, bunlar da insanların istifadəsinə verilibsə, insanlar oradan faydalanırsa, o zaman həmin o insanın əməl dəftəri açıq olmuş olur. Ona görə də baxın, ibadətlərə fikir verin. Adicə bizim elədiyimiz iki məsələdən danışdım. Bu da nəyir? Həmin o məsələdə insanların ancaq xeyrinə, faydasına olan məsələdir. Namaz məsələsi. Namaz qıldığım zaman Allahın hüzurunda olan bir insan, yenidən Allahın bir neçə saat sonra hüzuruna çıxacam. Mən necə insanlara və yaxud da başqalarına pislik, mənfi bir hərəkət edib və yaxud da o mənfi xislətlə təzən Allahın hüzuruna çıxa bilərəm? Ona görə namazın özü belə insanı pisliklərdən çəkindirir. Oruç tutan bir insan, insanın ac qaldığını bilərək, başqa ac qalan insanlara ac olmadığı vaxtlardakı kimi münasibət bəsləmir. Əksinə, ac olan insan, ac olan insanların artıq aqibətini bilir, fikrini bilir və onlara çalışır ki, yardım eləsin. Ondan sonra deyir ki, zəkat anlayışı. Zəkat anlayışı, pulunu alan, qazanan bir insan fikirləşir ki, bu Allahın mənə verdiyi əmanətdir. Mən bu zəkatımı verməklə, əksinə 40-da 1 verməklə həmin o 40-da 1-im mənim 39-a düşməyəcək. Allahın Quran-ı Kərimdə buyurduğu kimi həmin o 40-da artıq üstünə onlar gələrək bəlkə 400-ə çıxacaq, 700-ə çıxacaq. Ona görə bunu verməklə insanlara kasıb insanı və yaxud da imkanı olmayan insanı və yaxud da hər hansısa bir layihəni həyata keçirmək insanın həmin o işinə biz fayda vermiş oluruq. Ondan başqa deyək ki, məsciddə olmağımız, insanların faydalanması üçün bir-birimizlə görüşməyimiz, ünsiyyət qurmağımız və yaxud da gedib hardasa bir ailəvi olaraq davam elətdirməyimiz üçün gözəl bir nümunə ola bilər. Ondan başqa deyək ki, bizim qurban ibadətimiz. O, biraz əvvəl də qeyd elədim, Allah Quran-ı Kərimdə deyir ki, kəsilən qurbanın nə əti, nə də qanı Allaha çatmır. Allaha çatan ancaq təqvanızdır, yəni sizin əməllərinizdir. Yəni biz o qurban ibadətini kəsməklə insanlarla bunu bölüşdürürük. Ondan başqa Ramazan ayında təravih namazlarından başqa deyək ki, bu həmin o Ramazan bayramından əvvəl verdiyimiz fitrə sədəqələrdir ki, bu həmin o insanlar bayram keçirməyə gücü çatmayan insanlarla bayramı keçirmiş olur. Yəni ona görə bütün ibadətlərin fərdi olduğu qədər ictimai, sosial tərəfləri daha çoxdur və bu həqiqətən görür ki, İslam dini insanların şəxsi sadəcə olaraq tərki dünya tək olaraq bunları həyata keçirmək üçün deyil, insanlar cəmiyyət arasında bölüşdürülmə, paylaşma, daha da yayılması, insanların daha da deyək ki, bir növ bir-birinə olan ünsiyyətin daha qabarıq şəkildə, gözəl şəkildə bir-birindən qurulması üçündür.
Məşəd müəllim, bəzi hədislərdə Allah Taala elmlə məşğul olmağı ibadətdən üstündür. Burada elm deyərkən yalnız sırf dini elmlər nəzərdə tutulur, yoxsa dünyəvi elmlər də? Bəzən bu mübahisə mövzusu olur. Bəli. Bəzən deyirlər ki, bir saat ibadət elmlə məşğul olmaq 60 il ibadətdən daha faydalıdır. Bunlar uydurma məsələlərdir birincisi. İkincisi də həqiqətən İslamın elmə verdiyi çox böyük əhəmiyyət var. Hətta bu başqa bir verilişin mövzusudur. Elmlə, alimlərlə bağlı məsələlər, Allahın Quran-Kərimdə bildirdiyi, peyğəmbərimizin varisi olduqları bildirdiyi alimlər məsələsi həqiqətən çox geniş danışa biləcəyimiz bir məsələdir. Lakin həmin orada elm deyiləndə elmi biz dini elm, dünyəvi elm deyə ayırmam anlaşı var mı? Məsələn, dünyəvi elm dediyimiz bu günlərim nədir? Deyək ki, texniki fənlər və yaxud da humanitar fənlər. Texniki humanitar fənlər bizə nəyi öyrədir? Deyək ki, bu günlərim hər hansısa bir yerdə coğrafiyanı öyrənməklə biz eyni zamanda ibadət olaraq həyata keçirdiyimiz namazı öyrənmiş olurukmu? Nəyini? Qibləni müəyyənləşdirmək, namaz vaxtlarını günəşlə və yaxud da deyək ki, həmin o ağacların bir yerə istiqamətlənməsini dəyişməsi ilə və s. bunlarla öyrənmiş olmurumu? Öyrənirik. Ondan sonra deyək ki, hidrologiyana, su ilə bağlı məsələlərdə adicə dəstəmaz almaq, qüsl almaq məsələsində həmin o təmizlik məsələlərini, o su ilə bağlı elmi nə ilə bağlı öyrənirik? Yenə bununla bağlıdır. Yəni insanlar hər hansı bir məsələdə qərar verməmişdən əvvəl, məsələn deyək ki, biz müəyyən özümüzdə narahatçılıq hiss elədiyimiz zaman həkimə müraciət edib müayinə olunduğumuz kimi, onların verdikləri reseptə uyğun olaraq deyək ki, dərman qəbul elədiyimiz kimi, dini məsələlərdə də dini bilən insanlara müraciət etməyimiz, onların biliklərindən faydalanmağımız və ona görə deyək ki, istifadə etməyimiz daha məqsədə uyğundur. Çünki Qurani Kərimdə də görürük ki, insanlar məsələn bir neçə dəfə məsələn konkret olaraq 5 ayənin surənin əvvəlinə gəlir ki, qul Peyğəmbərimizə deyir ki, de. Və yaxud da başqa bir neçə ayələrdə var ki, səndən soruşurlar. Yəni, orada da insanlar, səhabələr gəlib Peyğəmbərimizdən soruşurdular. Öyrənmək istədiklərini ondan öyrənməyə çalışırdı. Peyğəmbərimiz həmin anda bilirdisə deyirdi, bilmirdə isə vəhyin gəlməyini gözləyirdi. Bəs Azərbaycan müsəlman cəmiyyəti olaraq, yəni İslam dini haqqında bilgilər cəmiyyəti nə dərəcədədir müşahidələrinizdən? Həqiqətən o götürsək görərik ki, Azərbaycan hər nə qədər deyilsə ki, Azərbaycan əhalisinin 95% müsəlmandır, amma bu ad olaraq müsəlmandır. Yəni həqiqətdə biz araşdırdığımız zaman görürük ki, bu müsəlmançılığın əməllərini yerinə yetirib yetirməməyə, adicə İslamla bağlı məsələlərin bilikləri çox aşağı səviyyədir, həddindən artıq. Çünki danışdığımız zaman təsəvvür edin peyğəmbərimizi çox arvadlı bir insan olaraq təqdim eləyə bilirlər. İslamın məsələn içki ilə bağlı mövqeyini ki, əgər özünü apara bilirsənsə, içə bilirsən anlayışı ilə təqdim eləyə bilirlər. Və yaxud da deyək ki, İslamı hansısa molla ilə, din xadimi ilə əlaqələndirib deyə bilirlər. Və yaxud da deyək ki, İslamı ancaq hansınınsa doğması, yaxını, vəfat elədiyi zaman o yas məclisi ilə qələmə verə bilirlər. Ona görə bütün bunların timsalında götürdüyümüz zaman görürük ki, həqiqətən bu sahədə həddindən artıq çox böyük boşluq var. Niyə? Çünki nə bizim orta məktəblərimizdə, nə universitetlərimizdə, nə də ki, başqa təhsil ocaqlarımızda bu sahədə insanlara primitiv heç deyək ki, qayda qanunlar öyrədilmir. Bununla bağlı biliklər verilmir, savad verilmir, maarifləndirmə işi aparılmır. Məsələn, bu sahədə əsas iş görməli olan qurumlar belə bir də görür ki, onları müəyyən səbəblərə görə əlləri qolların bağlı hesab edirlər ki, biz bunları filan-filan səbəblərə görə həyata keçirə bilmirik. Ona görə də Azərbaycanda bu işlər bir dəqiqə fərdi şəkildə həyata keçirilir. Yəni deyək ki, dini bilən insanların özlərinin bildiklərini insanlara bildirməyə çalışdıqları formada həmin o dinin biliklərin insanlara çatdırıldığını şahid olduq ki, bunlar da əfsuslar olsun ki, çox zəifdir, çox azdır, bunu daha geniş şəkildə həyata keçirmək lazımdır. Adicə, məsələn, tele məkanda bu sahədə çox böyük həddin artıq boşluğun olmasını, bu sahədə heç bir debatın, heç bir talk show-un, heç bir deyək ki, adi bir müəllif verilişinin olmadığını və yaxud da olanları bir kişidən çıxmaq şərti ilə göstərə bilmirik. Və yaxud da deyək ki, bu sahənin özündə belə insanların tam olaraq deyək ki, həmin o bu yetişmə kursunu daha da yetkin şəkildə aparılmadığını şahid olduq. Ona görə bütün bunların timsalını deyə bilərik ki, indən sonra hələn çox-çox işlər görülməlidir. Çox insanlara bu sahədə daha gözəl, daha ağılla, məntiqlə, İslamın buyurduğu şəkildə, Qurana, hədislərə uyğun şəkildə çatdırılması əsas məqsəddir və ondan sonra inanıram ki, insanlar da bunu qəbul eləyə biləcəklər. Qurani Kərim tərcümələrindən tutmuş digər dini kitablara qədər, hər bir şeyə qədər bu sahədə o dediyim məsələlər
boşluqlar var. Verişimizin vaxtı burada sona çatdı. Eşad müəllim, sizə maraqlı söhbətinizə görə təşəkkür edirəm. Tamaşaçılarımıza xatırlatmaq istəyirəm ki, onlar Kanal 13-ün efirində İslam dünyası verilişinə baxırdılar. Verilişimizə SAP şirkətinin sponsorluğuna baxırdınız. SAP şirkəti daima halallıqla xidmətinizdədir. Onu da qeyd edim ki, verilişimiz bugündən etibarən yeni bir formatda hər həftənin şənbə günü axşam saat 9-da yayımlanacaq. Sağ olun, növbəti efir vaxtında görüşənədək. Verilişin sponsoru SAP ət və süd məhsulları. SAP daim halallıqla xidmətimizdə. SAP her zaman halal.